Bana bak, dur ya, ben sana sual verdim. İki defa senden soruştum ki senin evladın var, dedin yok. Demek ki senin evladın yoktu kurban. Yine bile can soruşuram. Ne olur derin fikre gittim. Tutuldun ha, yaman tutuldun. Yok, tutulmadım. Hele mahnının təsirindən çıkardım. Necədir? Yani ben açıqlayacağım her bir şeyi. Düzdür. Ben əskerlikdən gələndə bir axı oğlan söhbət elədi. Allah rəhmət eləsin ölənlər bizə. Atam rəhmətli dedi ki, birbirinin oğlu evlənib, yəni birbirinin oğlu ailə qurmuşdu. Dedi, gəl sənə də evləndirim. Dedim, ata, mən cavanam da, yəni mən kariyeri qurmaq istəyirəm. Neçə yaşın vardı dediniz onda? 20 yaşım var idi. Aha, atanız evləndirdi sizi. Dedim, ata, mən kariyeri qurmaq istəyirəm. Mən fikirləşirdim ki, yəni həmişə insan fikirləşib ki, ev sonra lənmək. Allah rəhmət eləsin, bizim gözəl aktyorumuzun sözüdür. Yəni, açığı... Bizdə Sovet hökumətinin vaxtında belə etdi, biz ata öldüsəydi ölürdün, qaldısaydın qalırdın. Biz atanın üzünə ağ olmaq nə idi? Biz belə bax, burada bizim dəyərli sənətkar gördün nə dedi? Dedi ki, gəldim əskərlikdən. Anam dedi ki, falan qız evlənmək lazım. Mən də iki gün fikirləşdim, cavabım dedim, evləndim. Oğlan Asif dedi ki, təndirin yanında görüb getdim anama dedim. Və ya da anam deyəsən dedim. İndi valideynlər təklif eləyir, sən demək yox demək də haqqın var deyir. Laf tutaq ki, yox deməmsən, bu qızı aldın. Yani atan aldı diye onu sonra yarı yolda koydu. Yok, açığı kız. Ne oldu? Ben atam, anam rahmetli Məşədiyə'ye gitmişti, Məşəd ziyaretine gitmişti. Ben fırsatdan istifadə elədim, yani dostumla alaqa saxladım. Aa, görüntülü. Aa, bu xanımdır. Bu sizsiz? Bəli. Həmin bu xanımdan söhbət ki. Görsən bizim bu neçənci il idi, neçənci il? 92-ci il. 92-ci il. Bəli. Cavanlıqda başqa cür olmuşsan, çox dəyişmişsən. Saçı tökülüb. Adam hiç tanımaz səni. Belə baxanda. Yox, son 11 ildə yaşadığım bu həyat məni çox. Yox, danışsın da deyəsən. Hə, danış görək. 92-ci il idi. Yəni mən fürsətdən istifadə elədim, mehmanla əlaqə saxladım. Qubalı qızı idi. Mən mehmanla danışdım ki, gedək üzü geri qaytaraq, mən ailə qurmaq istəmirəm. Prosta atam mehman kimdir? Mənim uşaqlıq dostum. Biz 20 il bir yerdə dostluq eləmişik. Mən dostluqda sadiqəm. Yəni elə oldu ki, söz gəyib atama çatdı. Atam qarşıma elə məqsəd qoydu ki, dedi əgər gəyib üzüyü geri alsın, sən atda oğlum yoxdur. Siz evlən. Yəni dedi mən dəvətnamə paylamışam, onu eləmişəm, xərç çəkmişəm. Yaxşı da evləndim. Nəsə evləndik, gətirdilər, soyun dolu, oturursa bəlkə. Deməli, sonra nə oldu? 92-də evləndik, 94-cü ilin yanvarın 15-də. Nazirədən mənə təklif gəldi ki, Nazirə idi. Mən burada Aynur kafesində işləyirdim, Targovunda. Çox gözəl yer idi, iş yeri idi, yəni musiqi üzrə. Bəs yoldaşı niyə gətirmirdin ki bura? Yoldaşım burada idi. Atamın evində qalırdı. Təklif necə gəlirsən? Yox, qulaq asında nə təklif? O mənə deyir ki, gəl gedək rayonda yaşayaq. Evləri kasıb qız idi. Dedi, atam evi verir sənə, yəni yaxşı qazancın var, evi də remont eləyərsən, qalarıq yaşayar orada. Dedim, yox, alınmır axı. Yəni mənim işim burada, mən Qubadan işə gəl, get, alınmır. Dedi ki, burdan işdən çıx, gəlib Qubada iş taparsan, dedim, yox, elə də ördə, yəni. Heç cür alınmadı, mən gizlətməyəcəyəm. Bəs evladın nə oldu? Evladın olub ya yox? Evladım olub, qız uşaq olmuşdu. Uşağın 40-ı çıxmamış, anası, atası gəldi. Sən ondan sonra uşağın üzünü görməmsən? Xeyr, ondan sonra uşağın üzünü 2004-cü ildə görmüşəm. Niyə görmədin ki? Boşanmırdı, yəni rəsmi boşanmırdı. Dedi, mən səndən rəsmi boşanmayacağım ki, sən heç vaxt ailə qura bilməyəsən. O da Xətai rayon məhkəməsinə müraciət elədim neçə il sonra. Orada hakim kömək elədi. Neçə il sonra? Valla 94-cü ilin yanvarının 15-də. Neçə yaşı var idi uşağın? Uşağın 40-ı çıxmamışdı. Bir dəfə görmüşsən də 40-ı çıxmam uşağı, bir dəfə gördün o vaxt. Böyüyəndən neçə il sonra mən uşağı gördüm. Sən qızın üzünü görməmişsən. Sən aliment verirsən uşağa. Yox, heç nə istəmədi, tələb eləmədi. Ola bilməz ki, o səndən heç nə istəməzsən. Heç nə. 2004-cü ildə məhkəməyə gələndə, gör neçə il keçmişdi. Yəni, mən məhkəməyə gəldilər, keçdilər, böyümüşdü də. Anası kimi belə baxdım, gözəl qız idi. Sarı saçlı qız gəldilər, düz yanına keçdi. Bəs sən necə atasan ki, sən uşaq 40-lı, demək uşağın 40-ı çıxmamış, onu qoyursan, demək yoldaşımın yanında və ayrı olursan. Yox, yoldaşımın yanında, bizim evdən... Çox vacib idi, sən burada gəlb qatırsın. Yox, biz Əhməddidə yaşayırdıq, mən o qoymadım. Fərqi yox deyək. Atası, anası gəldi apar. Sən evləndin bir qadınla, onu xoşbəxt eləmək istədin. Atın, lap atan dedi, hər kim dedi,
Səbəb nə idi ki, elə şəhərdə işləmək xatirinə sən onu qoydun elə körpə bir uşaqla, ona yardımcı da olmadın, kömək deyiləmədin, burada özdə yaxşı maaş alırdın, sən dəstək ola bilərdin, kömək ola bilərdin, niyə eləmədin? Yox, qapıdan çıxanda açığı mən son vaxtlar elərdi ki, indi ailə idi deyənə, istəyim var idi ona, yəni mən... Müəyyən insanlar da, yəni bacım da təsdiq edə bilər. Bacım həmişə deyirdi ki, sənin bir sözün var ki, mən həmişə deyirdim ki, yəni Nazilə onu elə bir ki, otuzduracağım meblinin üstündə heç bir iş görməsin, ancaq mən onun gözəlliyinə heyran olacağım da. Bacım həmişə deyirdi ki, yəni çox aşırı dərəcədə... Mən başa düşmürəm sənin, mənim sənə qapıdan... Yox, indi mən sizə bir söz deyəcəm, o qapıdan çıxanda... Qulaq az, əvvəlcədən dedim ki, mənim səndən başım çıxmır. Görürsən, sən yalan danışsın. Yox, yalan danışsan deyəndə mən o qapıdan çıxanda... Niyə gələndə, birinci dəfə biz səni soruşanda bu məsələləri niyə açıbaq atmırdın? Niyə başqa yerdən zəngi olunub deməlidir ki, o adamın qızı var, o adam evli olub? Neçə dəfə ümumiyyətlə... Mən dokumentalini ayrılmışam ondan. Neçə dəfə evli olmuşsan ümumiyyətlə? Düzün deyə. Mən iki dəfə evli olmuşam. İki dəfə, biri o, biri bu. Biz necə? İkincini mənə bax. Demək, burada o məsələ bir dənə vuralım, 40-40-ı çıxan da bir dəfə görüb uşağın üzünü, ondan sonra heç vaxt uşağın üzünü görməyib, haradadır. Onlar Qubaya getdilər. İndi Quba bəyəm Amerika'da getdilər. İstəyən Amerika'da getsinlər. Quba haradır ki? Uşaq istəyən başqa olur. Yəni ki, heç vaxtı görməyib, üzünü bilmir, necədir, nədir, böyüyüb, ilaq olsun, peki uşaq ölüb? Bəlkə xəstələndə öldü uşaq, sən bundan heç xəbərsizsən, xəbəri yoxdur. Bunda atalıq hissi var ki, məsuliyyəti var ki. Yox, qapıdan çıxanda açıq mən ona dedim ki, Nazilə fikirləş, ailəmizi davranıyaq. Bu hər halda qurban, sən gedəydin gələk. Yox, qapıdan çıxanda... Gedib axtarardın, uşaq bəlkə... Qapıdan çıxanda deyib bəsidir. Yox, mən ona dedim ki, Nazilə gəl ailəni dağıtmayaq da. Dedi, yox, mən gedirəm at evinə. Dedi, mən gedirəm rayonda Atam rayonda bizə ev verir, baxmayaraq kəsib adamdırlar və hər şey kömək eləyəcək ki, gidək rayonda yaşayaq. Düzdür. Və qapıdan çıxanda ona deyirsən ki, getmə belə eləyən əminə. Yox, mən dedim getmə də ailəmizin xətirində daha mən hazır. Əgər bu boyda burada sevgidən danışılır, sən nə bilim, daha az qala belə içalatı da çıxardasın. Mən inanmıram ki, o qadın Bakıda bu işləsin, qəşəb pul qazansın, bunu qoysun işini ki, mən Qubaya gedim. O da inanmırız deyil. Yox, qadın başını götürüb qaçıb gedib. Heç vaxtı, 40-ı çıxmış uşağı, ərini məcbur etsin ki, sən gəlirli yerindən çıx. Biz gedək Qubada yaşayaq, açsız gedək oraya. Elə özü onu qovub gedib. Burada ola bilsin nəsə var. Estağfurullah, mən qovub deyirəm də mən sənə, özüm. Sən düz, mən sənə haqqında yaxşı fikirləşmişəm. Yox, mən qovmamışam. Yəni, göydən Allahımız baxır. Yəni, siz belə deyirsiniz, mən o qovmamışam. Qovmamışam, uşağın dalıcan gedəkdir. Qahı qadından söhbət gedir. Mən buradan bütün qadınlarımıza müraciət edirəm. Birincisi, ərə gedəndə, ailə quranda baxın, hansı kişini seçirsiniz. Kim olacaq həyat yoldaşınız? Bu elə paltar döyürək, bugün alırsan, səhər çıxardırsan, başqasını geyinirsən. Məsələ ondadır ki, bu adam ömrü boyu sizə bir yol yoldaşı olacaq, həyat yoldaşı olacaq. Ona görə baxın, kimə gəldi, ərə getmək xatirinə ərə getməyin, bu bir. İkincisi də yapışın yaxasından alimentinizi tələb eləyin. Mütləq əgərləri siz bir yerdə yaşamışsınızsa, və o kişi, tək o uşağı siz gətirməsiniz dünyaya, o kişi də gətirir. Və ona görə də aliment mütləq olmalıdır. Və bir də mən sizdən xahiş edirəm, Ailə Məcəlləsinin 38-ci maddəsinə əsasən müqavilə bağlayın, nikah müqaviləsi. Utanmayın, deməyin ki, bizim qızımızı sonra almazlar və yaxud oğlumuz evlənməz. Bu nikah müqaviləsi elə bir şeydir ki, o nikah dövründə də bağlana bilər. Boşana yaşadığınız müddətdə də başa bağlana bilər. Amma bu belə şeydir ki, Elgiz, burada problem olmayacaq. Elə onun özündə yazılacaq. Nə qədər kişi aliment verəcək, ev verəcək, sizə verməyəcək. Nə bəlim, aranızda nə kimi münasibətlər olacaq. Sizin deməli qazandığınız sizə qalacaq, onunki ona qalacaq. Ya əvvəlki nikaha qədər sizinki olacaq, nikahdan sonra bir gəngah dövründə nə olacaq? Bax, bunları eləyin, qurban olun sizə. Gedib məhkəmələrdə düşüb qalmayın. Əgər bu nikah müqaviləsi varsa, işləriniz asan da olacaq. Deyirəm ki, demək, uşağın taliyyə məni çox maraqlandırır. Görsən, ölüb uşaq. Ola bilər, bəlkə də qadın baxabim xəstələnib. Ya sağdırsa, indi neçə yaşı var o qadının görəsən, sağdırsa? Qız sağdırsa, neçə yaşı, neçə cildə var? Yaşı var? Yox, qızın deyil. Yox, yox, qızından danışıram. Qızının indi neçə yaş olar, əgər sağdırsa? Sağdır, bəli, sağdır. Neçə yaş olar? Çünki 2004-cü ildə biz... 26 yaş. 21 yaş.
rəsmi ayrılanda o sağ idi. 93-cü il yox. 93-cü. Mikrofon yaxın tutun zəhmət olmasa. 93-cü ilin dekabr ayında dünyaya. Aydındır. İndi biz bir salam demək istəyən vətəndaşımız var. Salam. Hər vaxtınız xeyir. Tamaşaçımızdır. Hər vaxtınız xeyir İlgiz müəllim. Necəsiniz? Salamlayıram. Biz də sizi salamlayırıq. Burada baş verənlərə reaksiyanız necədir? Alo. Deyirəm, burada baş verənlərə reaksiyanız necədir? Sizin həmişə verilişi mən izləyirəm, ailəlicə izləyirik. Hamımız, evdəkilər hamısı çox baxırlar sizə, bəyənirik. Mənə dedim, bir sizə qoşulum, sizinlə danışım. Hamını salamlayıram. Hə. Ay qurban, göz heç, bir bax da gör kimdir, baxırsan səhərdən. Kimdir bu qız görəsən? Ay qurban. Aha, elə mən deyəndən sonra. Qonaq gəlir bura. Qızı da dedim, bir zəng vurum, onunla da danışım. Bəlkə dedim, tanış gəlirmi? Qurban, tanış gəlir. Qurban, tanış gəlir, qurban. Səmimi etiraf edəcəm, xeyr. Hə? Səmimi etiraf edəcəm, xeyr, tanış. Xeyr. Görsən necə atasan ki... Bir dəqiq, bilmir yaxı. Bir dəqiq deyən onda. Ay Şəfqan, bilmir yaxı. Səmimi etiraf elədim. Görəydi də, görəydi. Bilmir, bir tanımıram. Görəydi. Biz dəmək edəyəm əmişik. Görəydi, biz rəsmi ayrılmışıq. Tamaşaçıdır, bir dəqiq deyən. Ay qurban, bu qız, heç sənə belə tanış gəlmir. Yolda, belə küsədə zaten filan heç görməmsən. Yəni ki, gördüyüm bir insan qanı da qaynamır heç sənə. Valla, üzdən anasını oxşayır. Gözləri, hə. Anasını oxşayır üzdən. Nazilə oxşayır. Çox gözəl. Nazilə oxşayır, demək ki, bu Nazilə xanım. Nazilənin saçları sarı idi. Hə. Sarı saxlayırdı saçlarını. Hə? Əsəbləşdi. İki dəqiqə özümə gəlirəm. Bu, yazıqsın. Aydındır, yaxşı məlumat. Mən sadəcə istəyirdim ki, bunların arasında bir diyalog olsun. Bəli. Hal-hazırda ekranda gördüyünüz qız qurbanın qızıdır. Hansı ki 40 günlüyündə demək onu qoyub gedibdir. Ay nə gözəl qızın var, maşallah. Qoyub getməmişəm, onlar özləri gedib. Aşağı özləri gedib dalıyacan gedəydin də, atasan ağısın. Mən sual vermək istəyirəm ki, misal üçün sual vermək istəyirəm ki, hər ailədə ayrılıq ola bilər. Dünyanın harasında olursa olsun, ayrılanda ya qız tərəfi deyir ki, oğlan pisdir, ya oğlan tərəfi deyir ki, qız pisdir. Bunu başa düşdük. Amma uşaqların nə təqsiri var, mən onu hələ başa düşə bilmədim. Güya mənim anam da, hə, nəsə, güya ki, anam pisdir. Amma sən gəlib bir ata olaraq maraqlana bilərdin ki, ay qızım, necəsən, sağsan, misal üçün. Mənə uşaqlıqda bunlar çox lazım idi. Yəni, onu niyə eləmədim, mən hələ də başa düşə bilmirəm. Ay Allah. Başı qarışıb burada kafedə işləyirdi. Ora başı qarışıb. Qurban, bir cavabım var, qurban. Yaxşı işi var. Qızınla atasını baş-başa bıraxaq. Buyur, danış qızınla. Deyir ki, misal üçün romantika yaşayırdım, fəvvarələrin içində zıplanırdım. Onda heç misal üçün qızı yadıma düşmədi. Sənə sual verir, cavab verir günün. Şəfqə qalın, qoy baş-başa qalsınlar qızınla. Xahiş edirəm, qoy mükəmm verir. Buyur. Yəni, mənə maraqlıdır ki, bir dəfə də o sizin proqrama çıxmışdı. Onda balaca idim, hələ bazı şeyləri başa düşmürdüm. Ona görə zəng vurmaq istəmədim. Sonradan yoldaşım... Ay yoldaşım, siz ailə də qurmuşsunuz hətta. Ailə qurmuşsunuz. Bəli, bəli. 3 yaşında oğlum var. Ay, nəvən də var, ey, nəvən də var. Ay, qurban. Nəvən də var. Ay Allah, ay Allah. Hətta yoldaşım neçə dəfə dedi ki, mən kömək edəyim, gedək tapaq, haradasa. Nə gözəl insandır. Yəni, baxaq, ən azından nəvəsini görsün. Amma mən dedim ki, yəni, bugünə qədər gəlməyib. Yəni, biz heç atamla anam ayrıldıqdan sonra evi dəyişməmişik. Eyni evdə qalırıq hələ də nənəmgili. Eyni evdədirlər. Bilirəm, ünvanı bilirəm, çox gözəl bilirəm, Qubada. Onu heç kim qovmazdı, bizim ailəmiz hələ insanlar deyir, ay dağıb eləsinlər, nə eləsinlər. Gəlib soruşa bilərdi ki, misal üçün, burada mənim belə qızım var, necədir, görürsən sağdır, görürsən nə yiyir, nə içir. Mənə ən önəmli məktəb vaxtlarında, hamının misal üçün məktəbə atası gələndə mənim atam yox idi. Gözəl tərbiyədir, anasının tərbiyəsini götürüb də, yəni qız bilinir ki, ana necə ana olubdur ki, belə tərbiyəli qız böyüdür. Nə düşünürsən? Dərin bir fikirə daldın. Eşidək də sənə, mən çox xahiş edirəm. Tərbani, mən sənə deyim də, nə his keçirir? Arvad axtarır ki, əyağını yuyub, suyunu içdin, heç nə.
Yani benim anam dili olmaz, hiçbir şey istemeyecekler. Hiçbir şey ayrılanda da tələb eləməyiblər. Allah'ın alimentini belə istemeyecekler. Mənim babam... Təsdiq elədim, heçini istemeyecekler. Düz. Çünkü başlarda götürüb qaçıblar da ana bala yazdı. Başlarda götürüb qaçmıyorlar da. Yani hər bir yaxşı, yerdən bir söz deyil. Qurban, çok özür istəyirəm. Bəs ananla atanın ayrılma səbəbi nə olub kızım? Mənim qırxım çıxmamış, dava eləyiblər. Atam şillə vurub anama, sonra babam da gəlib aparıb evinə kızını ki, yəni belə dava olmaz falan filan ayrılıb. Yox, bunlar hocam artıq söz söhbətdir də, yəni heç kim heç kim heç mən nazlı heç vaxt əl qaldırmamışam. Qurban, peşmansan, onu mən eşitmək istəyirəm. Heç olmasa peşmançılığını bildir də. Vallahi peşmançılığımı bildir deyəndə ki, əgər istədiyin xanım qapıdan bayıra çıxırsa, yəni indi Şəfqə xanım deyir, mən ondan nə qədər yalvardım, biz ata evində yaşayırıq. Da bezib gedib. Qadını qoyuruq qırağa. Siz artıq danışırsınız. Bezib getməyib, çıxıb gedib. Biraz yavaşlanın. Yox, bezib getməyib, çıxıb gedib. Çıxıb gedib. Yaxşı, bezəcək. Qızım var isən, qızım onu qoyduq bir qırağa, amma uşaqdır, onu heç nə əvəz eləyə bilmir. O İzmirdən bağlanır deyəsən qızı. Siz onu buradan bura, bu rayondan bura tapa bilmədiniz, axtarmadınız. Oldu, keçmişdə qaldı. Güya ki, hə, anam güya, misal üçün, hə, çıxdı, getdi. Anam güya pis insandır. Pis insan olsa bilə, uşağın sən arxasınca daha da çox düşməlisən ki, uşaq pis insanın əlində qalmasın. Yaxşı insan olduqsa, yaxşı insanın arxasında düşməlisən ki, görür, uşaq neyir? Qurban susur, mən daha əsəbləşirəm. Qurban, heç tükün tərpənmədi, bu sənin qızındır, balandır. Sənin artıq bir dayağın var, nəvən var, kürəkənin var. Heç belə, heç məmnun mən olmadım. Mən anamla kağız üzərində, yəni zaqıtları davam edirdi. Təxmini 7-8 yaşıma qədər ayrılmamışdılar. Sonradan ayrıldılar. 2004-cü ildə rəsmi ayrılmışıq. Yaxşı, qızım, belə bir sual çıxır ortaya. Bir dənə sual verim sizə. Ananız ailə qurub sonradan? Yox, heç qurmayıb. Heç qurmadı. Qurban qurmadı. Bu qurban da var, belədir vəziyyət. Bəlkə bunları təzdən barışdıraq biz. A, neyin olasındır ki, belə kişi? Hə? Lazım deyir qızım, heç vaxt lazım deyir. Yox, qətli. Qoy sakit həyatın yaşasın anam. Heç lazım deyil, çıxmamış qadının dalınca tükü tərpənməyən. Yəni, Allah'ın məsbət beləsin, evlənmək istəyir, heç problemdir, evlənə bilər, Allah onu da bəxtini gözəl eləsin. Yəni, bir insan kimi. Mənə yaşatdıqları da oldu, keçdi, yaşandı. Amma mənə maraqlıdır. Bax, övlad bu deyə, qız övladı. Niyə? Hamı məktəbə atasıyla gələndə, valideynlər iclası olanda, hamının atası gələndə, mənim atam niyə yox idi? Mənim atam, misal üçün, mən... Ham atasından parka gidenle benim atam niye yok idi? Sen atan yok sen de atasızlığı mənə hiç göstermedi. Dayım mənə atalıq verib, babam mənə atalıq verib. Onlar çok güzel hayat veriblər mənə. Ama yine de insan atasını görmək istəyir. Gel belə danışaq da Zəhrə xanım. İndi hər halda bilməm anan sənin adını dəyişib yoxsa yox. Bəlkə niyəydin qızım? Gel belə danışaq. Zəhrə xanım, gel belə danışaq. Mən Zəhrə xanım deyirəm, çünki o... Zəhrə, bu rəsmi danışır, qızı ilə onu. Şəfqə xanım, çünki o mənim rəhmətliyi anamın adıdır. Amma mən aldığı məlumata görə... Gör necə birləşdirdi sözü. Birləşdirmədi. Zəhrə mənim anamın adıdır. Başa düşdüm, ey anamın adıdır. Anamın adını qoymuşdu. Bu sənin qızındır, illər sonra çıxıb ora. Yox, indi qulaq olsun da nə deyirəm. Qızım, filan şey filan olub. Mən ona görə soruşmaq istəyirdim ki, yəni adını dəyişiblər yoxsa yox. Mən eşitdiyimə görə, aldığı məlumata görə onun adının Nərminə adına dəyişir. Yox, bilirəm, mən eşitdiyimə görə Nərminə adına dəyişmək istəyirdilər adı. Yəni, indi sən hər şeydə məni günahlandırırsan, amma bircə sual da yaxınlaş anama ver ki, nə səbəbdən, dəqiq anon sənə etsin ki, nə səbəbdən bizim ailə dağılıb. Mən indi bir qısa məlumat verim. Evlənməklə bağlı bizə müraciət edən Qurban bəy, biz onu qəbul etdik, dedik ki, onu evləndirəcəyik, ona yeni həyat qurmaq istəyir, biz alqışladıq bunu və öz haqqında məlumat verəndə evladının olmamasını bizə bildirmişdi. İki dəfə mən ona sual verdim, hər ikisində də mənim evladım yoxdur dedim və bugün xanım, Zəhrə xanım, gördünüz, gənc bir xanım bizim verilişimizdə onun qızı olduğunu bildirdi və kişi də, qurban da onu qəbul etdi və dedi ki, bəli, bu mənim qızımdır. 40 günlüyündən demək onu o heç vaxt görməmişdi. Üzünü birinci dəfə, qızının üzünü bizim verilişimiz vasitəsilə gördü. Amma hər şeyi, məsələn, həyatda ola bilər, biz bilmir yaxın nələr baş verib, necə ayrılıblar, nə tər olub, bir ki, danışmaq istəmir. Amma qurbanın, uşağını görüb, heç tükünün tərpənməməsi bir ata kimi, bu məni həqiqətən dəhşidə gətirdi.
Onun yerine ben olsaydım, Allah bilir ne hala düşerdim, gözümü yaşını anasında saklayabilmezdim. Necə yani bu insandır, bu senin balandı. Sen bu uşağı ömründə üzünü görməmsən. Desem ki, sənə bir təqqir edib, sənə zəng edib, ya sənin nəsə ola bilərdi, daha hansısa bir olaydan dolayı ürəyin daşlaşa bilər ki, hə, bu mənə bunu etmişdi, bunu etmişdi və s. İstənilən anda. Yəni ki, bu da qəbul edilməz də. Amma yenə də, bu adamın sən üzünü ömründə birinci dəfə görürsən qızının. Hələ onlar bunu axtarmaq istəyirdi. Mən şok oldum. Hələ onlar bunu axtarmaq istəyirdi. Həyat yoldaşı deyirdi. Bu məni, bax, yox qurban, bu məni çox üzdü. Üzdürəm, mən həyat yoldaşımdan haradasa 3-4 dəfə Əhmətli metrosunda rastlaşmışam. Əşi, həyat yoldaşına danışıram. Mən həyat yoldaşına danışıram. Mən qızdan danışıram. Həyat yoldaşı özünüz bilərsiniz. Niyə dalaşmışsınız, niyə ayrılmışsınız? Öz işindir. Mən burada palan tökəlmək fikrindən uzaq. Heç bizim verilişimizin və bu şey strukturu da belə deyil. İndi evlənməyə gəlmişsə biz araşdırmalı deyilik ki, sən kimsən, nəçsən. İndi çıxdı, mənim ara həyat yoldaşın o soy. Mən sənin qızından danışıram. Nə gözəl qızdır. İnsanlar tərbiyəli, bu qədər tərbiyəli, yoldaşı, balası, özü də yaxşı. Yəni sənin balan var, sənə indi o sahib çıxar. Deyər, ata gəl qal mənim yanımda. Mən inanıram ki, onu məsələn, çıxmasın, çıxma qızım, buna sahib çıxma. İndi çıxar-çıxar çıxmaz, Nadir bəyim təklif var idi. Valla mən izləyirəm, sözün düzü Gəz bəy, yəni bir şeyləri anlaya bilmirəm, nədir o? Bayaqdan da qurban sanki donmuş bir vəziyyətdədir. Danışmaq da istəyir, nələrsə açmaq istəyir, sanki açmaq istəmir, nədən çəkinir bilmirəm. Amma bir dənə onu bilirəm ki, heç vaxt barışmaq gec deyil. Yoldaşından. Bəli, deyirsən, yoldaşından barışsın. Halda ki, ailəsi keçmiş, yəni həyat yoldaşı da ailə qurmayıbsa bu günə qədər. Görün, nə qədər balasına sadiq olub, öz balasını böyüdü. Əlbəttə, əlbəttə. Onu fikir verir, ailə sahibi evləndirib. Qurban da indi hal-hazırda bekardır. Görün, nə qədər mənəvi zərbə alıb. Qadın 40 aylığı körpə qucağına al, get. Elə bir bütün həyatını həsr elə o uşağa. Mən dəhşətə gəlirəm, bilirsiniz. Mən indi baxıram, yəni çox narahatım. Onu baxıram, bax, görürsünüz, əllər əsir var. Əllər əsir. Onun yerində başqa da olsa ürəyə gedərdi. Burada çoxdan hal xarab olardı yani ki, əmad, demirəm mi, ürəyə getsin. Əstəğfurullah, mən hələ kəndə lazımdır. Hayır, gizim, mənim sözüm var. Mən xarş edirəm sözümü deyim. Buyurun. Məsələ ondadır ki, birinci gün mən ona baxanda dedim, mənim ondan sözüm, gözüm su içmədi. Razı deyirəm bunun evlənməyinə. Efirdə dedim. Və hamı da mənə qarşı çoxu çıxdı ki, hücum oldu, düzdür. Hücum oldu mənə qarşı. Məsələ ondadır ki, insan kimlənsə boşana bilər, ayrıla bilər, xasiyyəti düz gələ bilməz. Amma uşaqdan boşanmırlar, uşaqdan hayıf çıxmırlar. O uşaq gördünüz nə dedi sizə? O dedi ki, məktəbə gedirdik, hamı ata uşaqlarının başını sığallayırdı, əlindən tutub gətirirdi. Başa düşürsün, bəs siz, indi onun səsini eşitdiniz, onun gözəl həyatı, həyat yoldaşı, uşağı sizin nəvəniz olub, nəvələrimə qurban olub. Bir demədiniz ki, o nəvəmin adı nədir, o kimdir, sənin adın Zəhradır, anamın adı dəyişmişsiniz, dəyişməmişsiniz. Ay ki, sənin bütün vücudun əsməliydi o uşağa görə, qızıva görə, sənin həyatda qurduğun, yaratdığın, qoyduğun bir dənə qızındır, bir dənə nəvəndir. Sən oturmuşsan burada arvadın əyağını yuvsun üçün, məcəzi mənada deyirəm. Mən heç evlənməmişəm, biri ilə evlənmişəm, boşanmışam. Xalqın gözü tərəzidir, onsa insanlar deyəcəklər sənin haqqında. Ayıb, çox ayıb. Mən deyirəm ki, xanım, bunun birinci həyat yoldaşı, Nazlı xanım, sizin gözəl qızınız var, sizin gözəl nəvəniz var, ağıllı kürəkəniniz var, bu kişidən uzaq durun. Ümumiyyətlə, qadınlar bu kişidən uzaq durun. Kesin yaşasın.